44 günlük vətən müharibəsinin sonunda öz ərazi bütövlüyünü təmin edən Azərbaycan ordusu və Müzəffər Ali Başkomandan bu uğurun davamını əsir və girovluqda olanların vətənə gətirilməsini təmin etməklə həyata keçirdi. Bu müddət ərzində isə Azərbaycan dövləti öz humanistliyini bütün dünya ölkələrinə bir daha sərgilədi. Bəs əsir və girovların qaytarılmasını müharibənin bitməsi kimi qəbul etmək olarmı? Mən hesab eləməzdim ki, hələ ki müharibə bitir, müharibənin aktiv fazası bitir. Amma siz özünüz də görürsünüz ki, müxtəlif növ partizan hərəkətləri adında və s. başqa cür adlarda müxtəlif erməni silahlarını bizim hərbi qüvvələr, təhlükəsiz orqanları yerincə də məhv eləyir, əsir götürür. Bu baxımdan hələ ki, ola bilsin ki, belə bir hadisələr çox baş versin. Və bilirsiniz ki, hərbi əsirlərlə, davranışla bağlı dünyada QAQA və Jeneva konvensiyaları mövcuddur. Və o konvensiyaların müddalarına uyğun olaraq hər bir dövlət öz ərazisində götürdüyü əsirlərlə davranır. Amma Ermənistan rəsmi bizə müharibə elan eləmədiyinə görə erməni vətəndaşları bizim ərazimizdə silahla tutulanlar rəsmi olaraq hərbi əsir sayıla bilməzlər. Amma buna baxmayaraq Azərbaycan yenə də onlara həmin o konvensiyada nəzərdə tutulan hüquqla haqlarını tanıyır və eləcənə onlarla da davranılır. Bu, Azərbaycanın bir daha humanistliyini göstərir. Bir daha dünya dövlətləri də, belə deyərdim ki, Azərbaycandan bu barədə nümunə də götürə bilərlər. Vətən müharibəsinin əsir düşmüş hərbiçiləri ilə yanaşı, Gürovlar Dilqə Məskərovla Şahbaz Quliyevin də vətənə qaytarılması Azərbaycanın regionda mövcud gücündən xəbər verir. 6 il yarım idi, onlar erməni əsirliyində idilər. Baxın, görün, Ermənistan, o cümlədən Ermənistan rəhbərliyi səviyyəsində hansı oyundan çıxdılar ki, onları Azərbaycana qaytarmasınlar. Amma bu günləri biz onlara da nail olduq, onları da azad olunmasına nail olduq. Yadınıza salaq ki, bizim Vengriyada Ramil Səfərovun nə çətin hüquqi və siyasi vəziyyətdə Azərbaycan ekstradisiyasına nail oldu. Yadınızdadırsa, Vengriyanın məhkəməsi ona qarşı ömürlü cəza çıxartmışdı. Və bu baxımdan Azərbaycanın bir daha güclü dövlət olması, öz vətəndaşlarına hörmət və qayğı ilə yanaşması və öz vətəndaşların hər zaman arxasında durmasının bariz nümunəsidir. Azərbaycandan fərqli olaraq əsir və girovlarla qeyri-insani rəftar edən Ermənistan bütün bu davranışlara görə məsuliyyət daşıyır. Deyə bilərəm ki, Avropa Məhkəməsi çərçivəsində bizim Ermənistan əsirliyindən qayıdan insanlar, onlar müraciət eləməlidirlər ki, onları qanunsuz olaraq Azərbaycan ərazisində erməni quldurları tərəfindən onlar əsir götürüblər və qonşu dövlətə Ermənistana keçiriliblər və bu baxımdan Ermənistan onlara cavabdeh olmalıdır. Bütün onlara qarşı olan qeyri-insani hərəkətə görə, hərbi əsirlərə uyğun olmayan işgəncələrə və s. və s. Bu baxımdan mən hesab edirəm ki, Avropa Məhkəməsi çərçivəsində həmin o vətəndaşlar müraciət eləməlidirlər və onlar Ermənistan dövlətindən maddi kompensasiya əldə eləməlidirlər və inanıram ki, onlar ona eləyəcəklər. Qeyd edək ki, dekabrın 14-də Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində 14 nəfər əsir və girovluqdan azad edilərək vətənə gətirilib.